بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل أغدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما ببعض واحترم سلمان النار شيخ ابن سيمين رحمه الله هان. أهل السنة والجماعة الأجدس كتابنا dərsinə davam edirik və inşallah 5-ci dərslə şeyx Fəsil gətirir ki, ə, müstəqil fəsil olaraq bu fəsildə imanın 4-cü rüknü olan peyğəmbərlərə imandan danışır. O şeyx deyir ki, "Foslu və nəminu bi-ənəllahə təala bəəsa ilənnas rusulə" Biz iman gətiririk ki, Allah Taala bütün insanlara peyğəmbərlər göndərib. Mubəşşirinə və munzirinə lə allə yekunə lin-nəsi aləllahi hüccə bəda rəsul və kənəllahu əzizən həkimə. Allah təala buyurur ki, biz müjdə verən və qorxudan elçilər peyğəmbərlər göndərdik ki, insanlar elçilərdən sonra Allah'a qarşı hər hansı bir bəhanə qaldırmasın. Allah izzət və hikmət sahibidir. Nisas surəsi 165-ci ayə. Və de ki: "Və nümənu bi-ən evveləhum Nuh və axirəhum Muhammad sallallahu alayhi və sallam əcməin." İman getdik o peyğəmbərlərin, rəsuluların birincisi Nuh Sonunsu Muhammed. Allah'ın salamı ve selavatı o bütün peygamberlerin üzerine olsun. Ve nə üçün birinci Nuh dedi? Çünki bu rasullardan danışdığı üçün rasulların birincisi Əhlüsünnə ittihadına görə Nuhdur. Amma ənbiya, nəbilərin birincisi isə Adəm alayihissalamdır. Özü keçeyx Musa ibn Şarhəndab və məsələn e zikr edir. Və Buna da delil olur Allah Teala buyurur ki: "İnne ohayna ileyke kema ohayna ila Nuh ve en min ba'di." Allah Teala buyurur ki: "Biz Nuh'a ve ondan sonraki peygamberlere vahiy ettiğimiz kimi sana da vahiy ettik." Nisa suresi 163. ayet. Yani Allah Teala birinci peygamber geldiler ve dedi ki: "Ona ve ondan sonrakilere geldiğimiz kimi sana da e, vahiy ettik." bəziləri iddia edirlər ki, bəzi yerlərdə gəlir rast gəlir ki, İdris alayhissalam, Nuh hey alayhissalamdan qabaq olub və şeyx deyir ki, bu batil bir etiqaddır və bu batil bir sözdür və bunun heç bir əsası, heç bir istinat e, nöqtəsi yoxdur. Və Allah e, Allah təala buyurur ki, bu nəyə dəlildir? Şeyxən gətirdiyi bu dəlil e, Nuh alayhissalamın 1-ci peyğəmbər Nisa surəsi 163-cü aya Nuh aleyhisselamın ilk rəsul olmasına dəlildir. Sonra Şeyx Peyğəmbər sallallahu əleyhi və səlləmində sonuncu rəsul olmasına dair o cür buyurur ki: "Atalar bu ayəsini gətirir ki: Məhəmmədun əbə ahadin min rijalikum və lakin və lakin Rasulullah və khatamən-nəbiyin." Məhəmməd aranızdakı kişilərdən heç birinin atası deyil, lakin Allahın elçisi və nəbilərin sonusudur. Nəbilə rəsul arasında fərq nə deməyə vartdı? Bu barədə əhlüsünnədə müxtəlif görüşlər var. B bəzi alimlər deyirlər ki, və bura nəbi özündən əvvəlsə gələn peyğəmbərin şəriətini tamamlamaq üçün gəlir. Rasul isə yeni bir şəriətlə gətirir. Amma bu təriflər yəni bunların heç bir təəlif, yəni hər hansı bir nağittən, yani tənqiddən bu, bu məsələyə qoyulan fərqlər fərqləri olan təriflər təsviri tənqiddən salamaz qalır. Buna cavab olaraq deyək ki, İsa aleyhissalam, Musa aleyhissalamın şəriətini tamamlamaq üçün gəlib, amma Musa İsa aleyhissalam nəbi deyil, rasuldur. Ümumiyyətlə qayda budur ki, hər kəsin qəbul etdiyi qayda budur ki, hər rasul nəbidir, amma hər nəbi rasul deyil. Yəni rasulluq mərtəbəsi nəbilikdən daha yüksək mərtəbədir. Amma Əli əleyhissalam həm nəbi idi, həm rəsul idi. Özü də Musa əleyhissalamın şəriətini tamamlamaq üçün gəlmişdi. Bəziləri deyir ki, eee rəsul şirk edən bir topluma göndərilir, nəbi isə hər hansı günahlar edən bir topluma. Buna da cavablar var ki, bəzi nə bilər, şirk edən qovumlara göndərdi. <coughs> bəzi rəsullar ə, hər hansı bir günaha görə göndərildi. Və bəziləri də ona dostluq ifadə etdik, elə bir Allah tərəfi göndərdiyi bütün peyğəmbər, nəbilər və rəsul onlar hamsan qəvmü şirk edərdi. Əsl başı günahlarla bilə barabar şirklərdə olur. Bəziləri deyir ki, rasul onunla kitab məhsili deyik. Yəni bəzi alimlər bu rəyi də həddi razi görürlər ki, ə, rə, nə, ə, hər bir rəsula kitab nazil olur, amma hər bir nəbiyə kitab nazil olmur. Və bunu bəzi alimlər Şeyxlarımızdan da bəziləri burayı daha tərcih görürlər. Və burada gətirir ki, e, Alata la buyurur ki, "Muhammed aranızdakı kişilərdən ki, heç kimsə deyil. O Allahın rəsuludur və nəbilərin sonundudur." Biz dedik ki, hər nəbi rəsul deyil, amma hər rəsul nəbidir. Bir Allah Taala o rəssulların sonuncusu demədi. Allahın rəsulu dedi, nəbilərin sonuncusu. Çünki Allahın rəssulların sonuncusu gəlməsi gəlsəydi, bəlkə də kimsə sonra deyəcək, ki, "Bəli, Muhammed sallallahu əleyhi və səlləm rəsuluların sonundus, amma nəbilərin sonundusu deyil. Mən isə nəbiyəm deyə iddia qaldıra bilərdi. Amma Allah təala nəbilərin sonuncusu deməklə bizə bəyan etdi ki, ondan sonra nə kimsənin nəb e, nəbi olduğunu və ya xutrasil olduğunu iddia elə bilməz. Hər kəsinin bu şəkildə qarşısı alınmış oldu və bu da Quranın ecazkarlığının, Quranın möcüzələrindən sayılır. Əhsab surəsinin bu ayə Əhsab surəsinin 25-ci ayəsidir. Və شيخ رحمه الله بيقول وان افضلهم محمد ثم إبراه, ابراهيم ثم موسى ثم نوح وعيسى ابن مريم صلى الله عليه وسلم ان لارن ان محمد صلى الله عليه وسلم دي ثم ابراهيم دي ثم موسى دي عليه السلام ثم نوح عليه السلام وعيسى عليه السلام الشيخ برده hamsını sonra ilə gətirdi amma Nuhla İsa arasında ə, İsa ilə Məlm arasında ə, təfdil, yəni ə, birinin ondan üstün olduğu getmədiciyəx. Əvsiləyin şərhində deyir ki, bu kitabın çünki onların hansının digərindən daha üstün olmasına heç bir dəlil yoxdur. Dəlil yalnız önc öncəkilərə, də ona görə onları summa ədati ilə, yəni sonra ədati ilə zikr edib. Ümumiyyətlə peyğəmbərlər və nəbilər arasında təfdil məsələsi, birinin digərindən üstün olması məsələsi Allah sənin Qurani-ciyəndə belə çirkilə rusulü faddalna bəzəhum ala ba'd. O resulların bəzilərini digərindən üstün etdik. Həmçinin nəbilər barədə eyni kəlmə keçir. Amma bəzi hədislərdə məsələn qarşımızda çıxa bilər ki, Allah təala buyurur ki, Nəbi Əsfərlə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, məni kimsə Yunus ibn Mattadan üstün tutmasın. Və ya Hūd Musa əleyhissəlamdan hakkında gəlir. Bu peyğəmbər sallallahu əleyhi və səlləm bu şəkildə deməsi ki, məni Yunus e, Yunus aleyhissalamdan kimsə üstün tutmasın. Eyni zamanda bu ayət ki, bəzi rəsulullar digərilərindən üstündür. Həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm də ki, mən Adəm övladının seyidiyəm və bununla fəxr etmirəm. Bunları necə cəm edirik? Əhlüsünnəval cemaat alimləri deyir ki, bu məsələdə bu dəlillər arasında cəm edirlər ki, əgər ümumi mütləq olaraq Fəzillətdən danışanda deyirsən ki, Məhəmməd sallallahu əleyhi və səlləm bütün rəsuluların üstünüdür. Amma fərdə gələndə flan-flandan üstündür deyə, flan müstətdir, flan müstündür. -mü Belə deməyəndən çəkindirirlər. Çünki niyə? Flan-kəs flan-kəsdən, flan peyğəmbər, flan peyğəmbərlərdən üstündür deməklə bir növ fəzrəti az olanı aşağılamaq, onun haqqında naviz kimi danışmaq ə, ortaya çıxmış olur. O yarada bu şəkildə danışmaq da hər hansı bir peyğəmbər haqqında, hər hansı bir nəbi haqqında nədir? Yasaqdır dinimiz qadağan edir. Yəni fəziləti üstün olanı zikr edir, fəziləti az olanı deməklə ona naqislik gəlirsə bu şəkildə tərif etmə. Yəni birini digənin üstün saymaq olmaz. Amma mütləq olaraq demək ki, filan, yəni Məhəmməd sallallahu əleyhi və səlləm bütün peyğəmbərlərdən üstündür. Bunda da heç bir problem yoxdur. Əksinə bu dəlillərə söykənən bir sözdür. Və Şeyx Rəhiməhullah buyurur ki: "Və humul makhsusun fi qawlihi Taala." Bu da Allah Taala'nın bu cəlamında xüsuslaşdırılmış insanlardır ki, Allah Taala buyurur ki: "Və əxəzna minan-nabiyyi mīsāğahum, və minka və min Nuh və İbrahim və Musa və İsa ibn Məryəm, və əxəzna minhum mīsāğan gəlıizā." O, salə buyurur ki, bir zaman Biz peyğəmbərlərdən əhd almışıq. Səndən də, Nuhdan da, İbrahimdən də, Musadand da, Məryəm oğlu İsadand da biz onlardan möhkəm bir əhd almışıq. Əhzab surəsi 7-ci ayə. Allah təala şeyx və nəsrə deyir ki: "Və nəətəqidu enne şəriəətə Muhamməd sallallahu əleyhi və səlləm haviyə li fəzāilə şərāiə'i hؤləi'r rusulə'l məxsuṣīnə bil fəzəl." Biz eytiraq edirik ki, Muhammed sallallahu aleyhi ve sellemin şəriəti o, fəzillətlə nəxüsləşmiş peyğəmbərlərin bütün şəriətlərində olan fəzillətləri özündə cəm edib. Yəni o peyğəmbərlərin şəriətlərində nə sə xüsusi gəlibsə, onlara xas bir şey gəlibsə, onların hamısı Muhammed sallallahu aleyhi ve sellem şəriətində cəm olur. Həmçinin peyğəmbərlərin bu özünə də aidlik peyğam Allah təala onlara verdiyi hər bir şeyi Allah Teala Resulullah sallallahu aleyhi ve sellemə. Yusuf alayhissalamə gözəllik vermişdi və peyğəmbər sallallahu aleyhi ve sellem insanların ən gözəl üzlüsü idi. Allah Teala Musa alayhissalam ilə kəlmələşdi. Ukelləm Allah Musa, taklima Allah Musa ilə kəlmələşdi. E eyni zamanda da Muhammad sallallahu aleyhi ve sellemə meyrəc qaldıraraq 7 qat səmanın üzərində heç bir vasitə olmadan onunla danışdı. Allah Teala peyğəmbərlərdən məsələn İbrahim alayhissalam özünə xəlil seçdi. Wattakaza Allah İbrahimə xəlil. Allah İbrahimi özünə xəlil seçdi. Əsrunu Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, Allah İbrahimi xəlil seçdiyi kimi məni də özünə xəlil seçdi. Onlara verilən hər bir fəzilət yağın varsa sallallahu əleyhi və səlləmə də verilib. Eyni zamanda onların şəriətində olan hər hansı bir özəlliklər vardsa, xüsusi fəzilətlər varsa, onların hamısı Rasulullah sallallahu əleyhi və səlləm gətirdiyi şəriətdə cəm olunub. Üstəlik onların şəriətində olmayan başqa fəzilətlər də bizim şəriətimizdə cəm olunub. وندى للنبي على طلب يورجي شرع لكم من الدين ما وصى به نوحا والذي اوحينا اليك وما وصينا به ابراهيم وموسى وعيسى ان اقيموا الدين ولا تتفرقوا فيه الله طلب بيقولكي. الله نها تو سي اتيني ابراهيم مصايا ويساتو سي الدين Yəni Allah Nuh ha -hə təvsiyələrdi, həmsin İbrahimə, Musa və İsayə təvsiyətdini də bizim üçün, yəni peyğəmbər sallallahu əleyhi və səlləm ümməti üçün qanun etdi. Dinə doğru düzgün etiqad edin və ondan bölünüb ferqə-ferqə parçalanmayın. Şura surəsi 13-cü ayə. Və bu ayədə en aqimud-dinə, yəni bu Şeyx Rəhiməllahu buyurur ki, şəh şey, bu der, qulla Allah arasında olan da dini doğru düzgün etiqad edirəm. Bu qulla insanın özü ilə Rəbbi arasında olandır. Və təfərrüqə fi bab harsalma yanda, firva firqa firqa olmanda nədir? Qulla müsəlman qardaşları arasında olandır. Və din də İbn Qeyyimə rəhmətlə Allah təala da danışır və Şeyx Məsemin də bunu gətirir ki, din də qulun özü ilə Rəbbi arasını islah etməsi və özü ilə Allahın qulları arasını islah etməsi üzərində qurulub. Dinin bütün qaydaları bu ikisi üzərində cam olmuşdur. Və bundan sonra Şeyx Rəhiməllah belə ki, və nu'minu bi'anna jami'a'r rusul basharun makhluqun. Biz iman gətirdik ki, bütün rəsulullar Allahın yaratdığı məxluqlardır. Leysalahum min xasa'isir rububiyatis şey'. Onların rububiyyətdən hər hansı bir xüsusiyyəti yoxdur. Qaləllahu təala an-Nuh və hu əvveluhum. Allah təala peyğəmbərlərin birincisi olan Nuh haqqında buyurur ki: "Nuhun da öz dilindən bizə xəbər verir ki, vələ əqulu lekum indi xəzailullah vələ əələmul geybə vələ əqulu inni malək." Deyir ki, mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Hud surəsi 31-ci ayə. Və əmralllahu təala Muhammədə və əuhu axiruhum an yaqul, Allah tə peyğəmbərlərin sonusu Muhammad sallallahu əleyhi və səlləmə də əmr edir ki, belə deməsini əmr edir ki, "Lə əqul lakum 'ində xəzailillahi və lə a'lamul qeyb və lə əqul lakum innə mələk." Mən sizə demirəm ki, Allahın xəzirləri mənim yanımdadır. Mən qeybi də bilirəm. Mən sizə demirəm ki, mən məliyəm. Ən ham sorası 50-ci ayə. Və ən yaqul həmçinin əmr edik Allah təala peyğəmbər sallallahu əleyhi və səlləm belə desin: "Lə əmləku lekum nəf'an nəf və lə zarrə illə məşəə Allah." Mən Allahın istədiyindən başqa özümə nə bir fayda, nə də bir zərər yetirməyə qadir deyiləm. Və bu ayədə bu, bu ayədə Ərəfə surəsi 188-ci ayədir. Və en yaqul hamsin əmr edikəllə təlla belə desin. İnni la lə əmləku lekum zarran və la rəşəda. Qul inni la yucirun min Allah ahadun və la ecidu min dunihi multahada. Cin surəsi 21 22-ci ayə. Allah təb buyurur ki mən sizə nə ziyan verməyəm, yəni deyir ki mən sizə ziyan verməyən ədə sizi doğru yola yönəltməyə qadiram. Dəşə həqiqətən mən Allah, məni Allahdan kimsə qurtara bilməz və mən də ondan başqa mənim də ondan başqa bir pənah yerim yoxdur. Cin surəsi 21 22-ci aya. Yəni bu şeyx burada nəyə gətirir? Ən birinci Peyğəmbər Allah təala bütün resullər ümmətlərə peyğəmbər göndərməsinə etiqad etməmiz. Sonra onların birincisi resulların birincisi Nuh, nə bilərəm, ikinci Adam olduğunu və nə biləmirəm, resulların sonuncusu Məhəmməd sallallahu əleyhi və səlləm olduğunu ətdət etməyimiz bu bunların da ən üstünləri gətirdi ki, beş peyğəmbər də onlar ulul azm resul peyğəmbərlər azm sahibi olan peyğəmbərlər deyilir. Məhəmməd sallallahu əleyhi və səlləm, İbrahim əleyhissalam, Musa əleyhissalam, Nuh əleyhissalam və İsa əleyhissalam. Və sonra onun peyğəmbər sallallahu əleyhi və səlləm şəriətinin daha geniş bütün şəriətlərdə olan xüsusiyyətləri özündə cəmləndirməsini biz də bəyan edir. Və sonra gətirilir ki, onlar məxluqdurlar, onların rububiyyətdən heç bir payı yoxdur. Sonra şirkətir ki və nəmnünu bi'annhum abidun min ibadillah akramahumullah taala birrisala. Biz et iman gətirdik ki onlar Allahın qullarından bir qullardı ki Allah onları peyğərlə, onlara risalət verməklə onları hörmətli edib. V vasafahum bil'ubudiyyati fi al-maqamatihim Allah Teala onları en yüksek meqamlarında belə qulluq vəsfi ilə vəsf edib. Və fi siyagə aleyhim aləhim onlara sənə məqamında da onları ubudiyyətlə, yani kulluk məqamı ilə vəsf edib. Fa qala Nuh Allah Teala onların birinci olan Nuh aləyhissalam haqqında buyurur ki: Zurriyyetə man hamalna ma'a Nuh innehu kana abdan Nuhla daşdıqlarının nəsə Ey Nuhla birlikdə daşdıqlarımızın nəsli Nuh doğrudan da şükr edən bir qul idi. Sıra sonrası 3-cü aya. Və qala Allahu Taala fi axirihim Muhammad sallallahu alayhi ve sellem əl-atəro peyğəmbərlərin sonuncusu Muhammad sallallahu alayhi ve sellem haqqında buyurur ki: Tebarakal lazizərl furqana ala abdihi li yekuna lil aləmin nezira. Aləmləri xəbərdar etməsindən ötəri öz quluna öz quluna Furqanı, yəni Quranı nazil edən Allah hər şeydən uzadı. O, xeyr qahdır. Furqan surəsi 1-ci ayə. Va qala fi rusulin axarin. Allah da digər peyğəmbərlərin haqqında buyurur ki: Vazkur ibadana İbrahimə və İshaqə və Yaqubə ul-əydə vəl-əbsar. Qudrat və basirat sahibi olan qullarımız İbrahimi, İshaqı və Yaqubu da Yada sal. Onları xatırla. Sad surəsi 45-ci aya. Başqa ayələrlə buyurur ki: "Wa zkur 'abdan David ezam aidu innehu awwab." Onların dediklərinə səbir et. Va tələb ol ki: "Qüdrətli qulumuz Davud, güclü qulumuz Davudu da yada sal." O daim Allah'a üz tutan idi. Sad surəsi 17-ci aya. Əcmən Allah təala buyurur ki: "Və va habana li Davud Süleyman ni'matun abdu innahu awwab." Biz Davud və Süleymanı verdik. Ona Süleymanı bəxş etdik. O necə də gözəl qul idi. Daimə Allah'a üst tutardı. Bu da Sad surəsi 30-cu aya. Və qala fi İsa ibn Məryəm Allah təala Məryəm oğlu İsa hakkında buyurur ki: "İn huwa illa abdun en'amna alayhi və cəalnahu mesalan li bani İsrail." Allah təala buyurur ki: "O yalnız və yalnız bizim nemət verdiyimiz və İsrail oğullarına ümumi etdiyimiz bir quldur." Allah təala bütün bu ayələrdə ən fəziletli peyğəmbərləri ən ali məqamlarda, ən yüksək məqamlarda qulluq məqamı ilə, kul olmaları ilə vəsf etmişdir. Və Şeyx Rəhiməhullah sonra buyurur ki: و نؤمن بِأَنَّ, مخ... بان الله تعالى ختم الرساله بان الله تعالى ختم الرسالات برساله محمد صلى الله عليه وسلم و biz iman getiririk ki Allah taala peyğəmbərliklər, risaletləri Muhammad sallallahu alayhi və sallamın risaləti ilə peyğəmbərliklə xətm edib tamamlamışdır. Bu arsalahu ila jami'an nas. Yəni onu bütün insanlara Göndermiştir. لقوله تعالى قل يا أيها النَّاسُ إِنِّ رسول الله إليكم جميعا الذي لَهُ ملك السماوات والارض لا إله إلا هو يحيى ويميت فأمنوا بالله وَرَسُولِهِ النَّبِيِّ الْأُمِّيِّ الَّذِي يؤمن بِاللَّهِ وَكَلِمَاتِهِ, وكلماته وَاتَّبِعُوهُ لا لكم 60 من أي إنسان 60 الله Göylərin və yerin hökümranlığı da ona məxsusdur. Ondan başqa bir haqq ilah yoxdur. O həm dirildir, həm də öldürür. Elə isə Allah'a və onun elçisinə yazıb oxumağı bilməyən həm də Allah'a və onun kəlmələrinə inanan, inanan peyğəmbərə iman gətirin. Onun ardından gidin ki, bəlkə doğru yola yönələsiniz. Ya Araf surəsi 158-ci ayə. Və bu ayədə şahid yer ayən əvvəl ki, insana bütün hamınız üçün göndərilmiş bir resul olub. Peyğəmbər sallallahu əleyhi və səlləmin digər peyğəmbərlərdən seçilən məziyyə vəsiflərindən biri də hər bir peyğəmbər öz qövminə, öz millətinə göndərilirdi və Məhəmməd sallallahu əleyhi və səlləm isə bütün bəşəriyətə göndərilib. Və Şeyx Rəhiməhullah bundan sonra deyir ki, "Və nümənu və nümənu bi-ənnə şəriəətuhu sallallahu əleyhi və səlləm hiyə dinul-İslam əlləzi irtədəhu li-ibād" İman gətirir ki, onun şəriəti İslam dinidir, çünki Allah tərəfi onu öz qulları üçün razı qalıb. Ənəllahu təala la yaqbalu min ahadin dinan siwa. Və Allah təala da o dindən başqa bir dini qullarından qəbul etməz. Deyir ki, təala Allah tərəfə bu ayələrinə görə ki, Allah tərəfə buyurur ki, inna dinə inda Allahu l-islam. Allah qatında qəbul olan haqq din İslamdır. Əl-İmran surəsi 19-cu ayə. Və gəvlihi Əl-lətəlan bu ayəsina görə ki Əl-yevmə akmaltu lakum dinakum və atmamtu əleykum ni'məte və rəziytu lakuməl-islama dinen. Bu gün sizin dininizi kamil etdim, sizə olan ni'mətimi tamamladım və sizə din olaraq İslamdan razı qaldım. Məidə surəsi 3-cü ayə. Və gəvlihi təala Əl-lətəlan bu ayəsina görə ki Əl-lətəlan buyurur və men yəbtəğirəl-islamı dinen fələ yəqbulə min və huve fil-əxirətinəl-xasirin. Kim İslamdan başqa bir din ardınca gedərsə, o din ondan qəbul olmaz. وآخرة الزرار شكاً ونرى أن من زعم اليوم ديناً قائماً مقبولاً عند الله سوى دين الإسلام هذا آية آية وشيخ ونرى أن من زعم اليوم ديناً قائماً مقبولاً عند الله سوى دين الإسلام من, من دين اليهودية أو النصرانية أو غيرهما فهو كافر Biz etibar edirik ki, kim indiyə elərsə ki, bu gün Allah qatında İslamdan başqa hər hansı bir din olan dinlərdən birə qəbul oldu, məsələn, sitər yəhudiliyi olsun, sitər xristiyan din olsun və başqaları olsun, o insan deyir ki, kafirdir. Sonra inkan asluhu musliman yüstetab. Əgər bu əslə müsəlman olan birisə, bunu deyərsə ondan tövbə olunması tələb olunur. Ona haqq başına salınır, tövbəyə çağırılır. Yəni bu təbii ki, bu qazi tərəfindən, müsəlman hakim tərəfindən olur. Intəb, derse, və entə tövbədesə sərbəst buraxılır. Və illə qutila murtəddən əjar tövbə etməsə hakim qazi onu mürtəd olaraq öldürür. Bilə ennahu mukəzzibun lil Qur'an. Çünki o Qur'anı yalanlamışdır. Və nəra ennə man kəfərə bi risaləti Muhamməd sallallahu əleyhi və səlləm ilə nəs cəmiən, faqad kəfərə bi cəmi'ir rusul. Əlbəttə dedik ki, kim peyğəmbərsə Allah Aleyhissellem bütün insanlara göndərildiyini inkar edərsə, buna küfr edərsə, o bütün peyğəmbərləri yalanlanmış, onların hamısını küfr etmiş sayılır. Hətta bir rasulü ləzə yəzəmu ənnəhu müminun bih muttəbiun <mətəbiyonləhu> lah. Hətta öz peyğəmbərini iddia etdiyi ki, mən o peyğəmbərin yolundayam onu belə yalanlamışdır. Şeyx burada bəzi yahudi firqələrinə işarə edir ki, bəzi yahudi firqələri var ki, günümüzdə də o firqələr var, düzdür, onların davamçıları azdır. Onlar iddia edirlər ki, Məhəmməd sallallahu əleyhi və səlləm Allahın rəsuludur, amma Ərəblərə göndərilmiş bir rəsuldur. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm hak rəsul olduğunu bu nöqtədən qəbul eləyək, o peyğəmbər hak peyğəmbərdir, çünki yahudilər və xristianlar ümummən peyğəmbərimizin sallallahu əleyhi və səlləm rəsuliyyətini qəbul etmirlər, yalanlayırlar. Amma o firqə Onlardan seçilir ki, onlar deyici hə, biz qəbul edirik, o haqq peyğəmbərdir. Amma bizə aid deyil, yahudilərə və ya başqalarına o əraqlara aiddir. Təbii ki, bununla özlərini böyük problemə salırlar. Yəni, alimlər bu məsələdə onlara cavab verirlər ki, əgər siz bu onun haqq peyğəmbər olduğunu qəbul edirsinizsə, peyğəmbər odur ki, heç vaxt yalan danışmaz. Danışdığı açıqca bir vəhyi idi. O danışdığı vəhyi olan kəs də, o şəxs də İnsanlara gecə gündüz bəyan edib ki, mənim risalətim bütün insanlardır. Və <coughs> bütün hər kəsədir. Və hədislərində də bizə bəyan edir ki, mənim adımı eşidən Yahudi və Xristian amma dinimi qəbul etmədən ölərsə cəhannam əhlindəndir. Bu ümmətdən olan hər hansı bir Yahudi və adam eşidən iman gətirməzsə, o cəhannam əhlindəndir. Deməli Ya bunun bu sözünü qəbul edəcəksən ki, bəli, o peyğəmbər də yalan danışmaz və deməli o bizə də göndərmiş, yəni Yahudilərə də göndərilmiş peyğəmbərdir. Ya da ki bu sözünü də yalanlasan, deməli o sən peyğəmbər kimi o görmürsən. O sənin əvvəl dediyin ki, o haqq peyğəmbərdir, amma Ərəblərə bu boş bir iddia olaraq qalmış olur. Alimlər də onlara bu şəkildə bir elmi bir cavab verirlər. Ve şeyh ondan sonra buyurur ki ve nara enne men kafara bir risalet ve buyurur ki şeyh ondan sonra buyurur ki e, delil olarak bunu dikili kavlihi ta'ala Allah Teala bu sözüne göre ki kezzebet kavmu nuhun il mursalin nuhun kavmi peygamberleri yalanladılar şu ara sonrası 105. ayet فَجَعَلَهُمْ مُكَذِّب۪ينَ لِجَمِيَ الرُّسُولِ مَا عَنَّهُ لَمْ يَسْبِقْ نُوْحًا rasul." Allah Teala onların Nuh'u yalanlamasını bütün peyğəmbərləri yalan yalan, yalan saymaq kimi zikr etməsidir. Ki baxmayaraq ki Nuhdan qabaq hər hansı bir rəsul gəlməmişdi, amma onların Nuhu yalanlaması ilə Allah təala deyir ki onunla bütün peyğəmbərləri yalançı saydılar. Fəzlibelqomunul humursaliyyə surəsinin 105-ci ayağə bu məsələyə dəlildir. Və qala təala bətlə buyurur ki innəlləzîna yəkfürûna billahi və rusulihî və yurîdûna an yufarrıqû beyna llahi və rusulihî ويقولون نؤمن ببعض ونكفر ببعض ويريدون ان يتخذوا بين ذلك سبيلا اولئك هم الكافرون حقا وأعتدنا للكافرين عذابا مهينا الله تعالى أن أمس ترى يقول الله هو ؤونون إلش إن Allahı onun elçilerindən ayırmaq istəyib. Biz onların bəzilərinə inanır, bəzilərinə isə inanmıraq deyənlər, bunun arasında bir yol tutmaq istəyənlər məs onlar əsl kəfirlərdir. Biz kəfirlər üçün şiddətli, alçaltdıcı bir əzab hazırlamış. Nisa surəsi 50, 150, 151-ci ayələr. Və kimsə bir peyğəmbəri qəbul edib, digərini qəbul etmirsə, onların arasında fərq görürsə, bu təbii ki, bu ayəyə daxildir. Hətta bunu özünə maarəsə hazır fırqalar var ki, günümüzdə özünə müsəlman deyən insanlar da deyir ki, bəli, Məhəmməd sallallahu əleyhi və səlləm-in risaləti hərəflər üçündür deyir. Bütün insanlığa deyil. Və kim etiqad edərsə, təbii ki, bu dindən çıxaran böyük bir küfrdür. İnsan bu məsələlərdə mütləq Quran və sünnətə qayıtmalıdır. Quran və sünnəti yalanlayan hər bir kəlmədən, baladasından və böyündən uzaq durmalıdır. Əşeq bundan sonra buyurur ki, və nu'minu bi'ennehu la nabiya ba'de Muhamməd, mədə Muhammədə Rasulullah sallallahu alayhi və sallam. V iman gətiririk ki, Muhamməd sallallahu alayhi və sallamdan sonra Allahın resulü olan Muhamməd sallallahu alayhi və sallamdan sonra heç bir nəbi olmayacaq. Çünki peyğəmbər sallallahu əleyhi və səllam buyurur ki, la nabiya ba'de-məndən sonra nəbi yoxdur. Məndən sonra nəbi yoxdur. Və eyni zamanda peyğəmbər sallallahu əleyhi və səlləm dedik ki, mənim ümmətimdən 30 məndən sonra 30 dənə yalançı e, nəbi çıxacaq. Yəni başa-salamların hamısının deməli yalançı olduğunu bizə xəbər verir. Və man idda'an nubuwwata ba'dahu aw saddqa man idda'aha fehu kafir. Şeyx Rəhiməhullah buyurur ki, kim ondan sonra nəbilik iddia edərsə yağdı Nabili iddianı təsdiq edərsə o nədir o kafirdi Şeyx dedi ki o kafirdi ləənəh mukəzzibun lilkitab və sünnə və icmaəl müsəlmin çünki o Qurani sünnəni və müsəlmanların icmasını yalanlamış sayılır deməli kim peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra hər hansı bir Nəbinin peyğəmbərinin olduğunu iddia eləyirsə, artıq o Quran və sünnə ilə icmanı yalan saymış olur. Və bugünkü gün burda günümüzdə bəzi firqələr var ki, onlar o Ferqanın qurucularını peyğəmbər olaraq qəbul edirlər. Nəbi olaraq qəbul edirlər. Məsələn, Bəhailər var, İccanilər var və təzə bəzi Sufi firqələri var ki, onlar Rasullullah sallallahu əleyhi və səlləmdən sonra nəbilərin gəldiyini eytiqad edinlər. Bu bunlarda alimlər bu insanların cahil olmasında ittifaq ediblər. Çünki onlar Muhammed hem Qur'an-ı Kerimi eyni zamanda da peyğəmbər sallallahu aleyhi ve sallamın sünnəsini yalanlamış saydılar. Və bundan sonra Şeyx rahimehullah e, peyğəmbər sallallahu aleyhi ve sallamın rəşidə xələfələrinə, onun səhabələri haqqında məsələyə keçir. Və i̇nşallah bunu da gələn dəsa saxlayaq. Allah səhvəcə də istəyirəm ki, bu JS ilə faydanlarda əylənsin. Bizi eşidib yaxşısına tabolanlardan əylənsin. Subhanak Allahumma bihamdik, eşhadu an la ilaha illa ent, astagfiruka va tub ilaik.